Salam, bu gün sizə kollec diplomu ilə kollec attestatı bitirən, kollec diplomu bitirən tələbələrin xaricdə təhsil imkanları haqqında danışmaq istəyirəm. Çünki bu sual çox soruşulur, Azərbaycanda yetəri qədər texnikum, kollec bitirən tələbələr var. Onlar da xaricdə təhsil imkanlarını araşdırmaq istəyirlər və önlərində müəyyən ölkələrdə maneələr var, problemlər var və bunun açıq şəkildə olması lazımdır ki, tələbələr də kollec diplomu bitiribsə, kollec attestatı bitiribsə, bunu düzgün dəyərləndirib, düzgün universitetlərə, doğru ölkələrə müraciət etmək lazımdır. Kollec, yəni Azərbaycanda 9-cu sinifdən çıxıb, ondan sonra kolleci bitirmişsiniz, yəni attestat bitirmişsiniz, amma kollecdə bitirmişsinizsə, bu diplom açıq demək lazım ki, Türkiyədə keçərli deyil. Yəni, Türkiyə bir şəkildə, hər halda bürokratik olaraq bu diplomu tanımır. Əslində, normal olaraq tanıması lazımdır, amma Türkiyə bu diplomu tanımır və siz bu diplomla, bu attestatla daha doğrusu, kollec attestatı ilə siz Türkiyədə oxuya bilmirsiniz. Yəni, Türkiyədə siz müraciət edirsiniz, dövlət universitet bunu tanımadığı üçün sizi qəbul edəmirlər. Siz bununla, təbii ki, başqa ölkələrin demək olar ki, hamısına müraciət edə bilərsiniz. Bəzən Macaristan bu halada problem çıxardır, amma ölkələrin çoxu Türkiyədən başqa bu diplomu, attestatı normal attestat kimi qəbul edir və qalan prosedur nədirsə, ingilis dili və s. o cür davam edə bilirsiniz. Yəni, attestat 9-dan çıxıb kollec proqramı şəkildə bitirmişsinizsə və ya texnikum proqramı şəkildə bitirmişsinizsə və kollec attestatı gedirsə, bu sizə Türkiyədə təəssüf ki, problemlər çıxardacaq. Türkiyə hələ də bu sistemi tanımır, sadəcə normal orta məktəb attestatını tanıyır və bunu sizə dəqiqlik də vermədiyi üçün siz də Türkiyəyə müraciət etmə şansınız olur. Türkiyədə, amma kollecdə siz normal, yəni Azərbaycanda orta məktəb attestatı bitirmişsiniz, ondan sonra kollecə keçmişsiniz, kollecdə subbakalavr və ya bakalavr oxumuşsunuz. Əgər subbakalavr oxumuşsunuzsa, siz təbii ki, heç bir problem olmadan Türkiyə, Azərbaycan, Almaniya, Amerika hər yerə müraciət edə bilərsiniz. Çünki sizin subbakalavrınız normalda 2 il olur. Siz 2 il ərzində təbii ki, akademik ilinizi 13 ilə çıxarmış olursunuz. Bununla da dünyanın istənilən yerinə müraciət edə bilmək şansınız olur. Və təbii ki, bunun yanında ingilis dili bilikləriniz, IELTS və ya TOEFL sertifikatınız olmalıdır. Və əgər subbakalavrınız ingilis dilində olubsa, bəzi kollecilər ingilisinə tədris verir. Bundan da istifadə edib ingilisiniz yaxşıdırsa, bir çox ölkələr sizi heç bir imtihan olmadan bilə qəbul edə bilərlər. Və siz kollecdə, yəni attestatı bitirmişsiniz, ondan sonra kollecə qəbul olmuşsunuz və kollecə bakalavr, yəni sub deyil, bakalavr dərəcəsi bitirmişsinizsə, siz təbii ki, bu normal bakalavr kimi 240 kredit təşkil edirsə, siz dünyanın istənilən ölkəsində magistr proqramlarına müraciət edə bilərsiniz. Çünki Azərbaycanda təbii ki, bəzi kollecdər bakalavr diplomu da verirlər, amma o bakalavr diplomu əmin olun ki, 240 kredit olmalıdır. Normal Azərbaycan bakalavr diplomuna eyniliyi təşkil etməlidir və siz bu halda xaricdə magistr proqramı oxuya bilərsiniz. Amma əgər eyniliyi təşkil eləmirsə, yəni 240 krediti tamamlanmırsa, o zaman siz istənilən təbii ki, ölkədə yenidən bakalavr oxuyaraq və ya transfer eləyib qalan proqramınızı, 2 ilinizi, 3 ilinizi həmin ölkədə bitirərək ondan sonra magistr proqramına müraciət edə bilərsiniz. Çünki hər universitet sizdən nə qədər kredit transfer edəcəyinə özləri qərar verirlər. Ona görə buna öncədən net il söyləmək olmur. Amma çox zaman ən azından il yarım oxumalısınız ki, siz xaricdə bakalavr proqramını ixtisas artırma kimi bitirə bilərsiniz. Yəni, bu imkanlar mövcuddur. Kollec bitirən tələbələr heç bir zaman bütün xaric təhsil imkanlarına mərhum deyil. Sadəcə düzgün proqram əsasında müraciət etmək lazımdır. Təəssüf ki, Türkiyədə bu böyük problemlə tələbələrin çoxu Türkiyəyə getmək istəyir və Türkiyə hələ də bu proqramı rəsmi şəkildə tanımadığı üçün burada hani, kollec bitirən tələbələrdə birbaşa Türkiyəyə müraciət etmək şansı da sıfır olur. İnşallah gələcədə bu proqram Türkiyədə tanınacaq. Hər halda sadəcə bir bürokratik problemdir və ondan sonra siz Türkiyədə müraciət edə biləcəksiniz. Bu qədər. Çox sağ olun.